Salam Superfan izləyiciləri, bugün yenə şəhərimizdə maraqlı bir sorğu keçirdirik. Bugünkü sualımız, telefon üçün hansı aksesuar daha vacibdir? Görək cavablar necə olacaq, getdik. Sizcə telefon üçün hansı aksesuar daha vacibdir? Aksesuar, araba avadanlıq nəzərdə tutursa, yəqin ki, ekran qoyucusu və yaxud da ki, müasir qulaqlıqlar. Sizcə telefon üçün ən vacib aksesuar hansıdır? 21-ci əsrdə powerbank. Çünki zaryatka tez qutarır indi. Məncə çıxal. Məncə də. Sizcə telefon üçün hansı aksesuar daha lazımdır? Məncə çıxal. Məncə də kabra. Məncə plonka. Təbii ki, kabra və qoruyucu şüşələr. Məncə zaryatka adapteri. Adapter, bəli. Sizcə telefon üçün hansı aksesuar daha vacibdir? Məncə antudar. 100% antudar. Çox sağ ol, sağ ol. Telefonda? Aksesuarlar. Наушник, кабро, коридор, еще наушник. Зарядное устройство, USB, не знаю, кому что. Меньше силикон кейслер, да, горюлар телефону, я не лазим сам. Меньше наушник лазим, я кулакца. Хэм кельдем. Sizce telefon üçün hansı aksesuar daha vacibdir? Məncə daha çox, yəni naşıq qulaqçıq daha vacibdir. Çünki qıraqda gedirsiniz, görürsünüz, kimisə boş-boş danışıqlarından vasitəsindən onlara qulaq asmaqdansa, öz naşıqından, öz mahnından daha sadə gedə bilərsən deyə fikirləşirəm. Bəli, Superfan izləyiciləri, gördüyünüz kimi sorğumuz başa çatdı. Müxtəlif cavablar aldıq, kiminə görə qulaqlıqlar, kiminə görə çıxollar və yaxud powerbanklar daha vacib gəlir. Bundan asılı olmayaraq, Superfan mağazalarında bütün aksesuarlardan 10.000-dən çox çeşid və sərfəli qiymət sizi gözləyir. Mağazalarımız Bakı, Gəncə və Mingəçevir şəhərlərində yerləşir. Bu cür videoların davamını gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmursunuz. Sağ olun!